Bədən Tərbiyəsi və İdman Akademiyasında qabiliyyət tələb edən ixtisaslar üzrə tələbələr üçün ödənişsiz sınaq imtahanları təşkil edib. Ardıcıl ikinci təşkil olan sınaqda gənclərə Akademiyanın atletika və gimnastika üzrə mütəxəssisləri tərəfindən metodik məsləhətlər verib. 400-dən artıq gəncin qatıldığı sınaqda paytaxt və respublika birincilərinin qalibləri də olub. 1000 metr məsafəyə kros qaçışında gənclər 4 yaş qrupunda iştirak edib. Ardınca gimnastika zalında uzunluğa tullanma, turnikdə dartılma və digər hərəkətləri icra ediblər. Bakı birincisi qalibləri var, ölkə çempionatının qalibləri var. Belə idmançılar gəlirlər və onların, mən deyim ki, o cür idmançıların hazırlığına çox da biz vaxt sərf eləmirik. Yəni hazırlıqlı idmançılar 1-2-3 dəfə bayaq da dedim, qaçış texnikasından tanış olduqdan sonra onlarda bir problem qalmır. 400 nəfər sınaq imtahanında iştirak edib bu günə qədər və uşaqların bəziləri normativləri tamamilə yerinə yetiriblər və ona baxmayaraq texnikalarında səhv olduğuna görə biz onların texnikalarını düzəltmək üçün məsləhətlər veririk.